Əziz dostlar, hörmətli vətənlər, mən İskəndarov Rəşad, İsmaili şəhər sakini. Günlərdən 7 fevral 2024-cü ildir. Artıq bir neçə saatdan sonra ölkəmizdə bütün dünya azərbaycanlılarının taleyində çox mühüm günlərdən biridir. Prezident seçkiləri gündür. Mən artıq bir neçə saatdan sonra prezident seçkilərində vətəndaş olaraq iştirak edəcəm və cənab prezident hörmətli Ali Başkomandan İlham Əliyevə öz vəfa borcumu qaytarmağa çalışacağım verdiyim səslə. Hal-hazırda işləyəm, hal-hazırda yəni səbirsizliklə həqiqətən gözləyirəm ki bu bir neçə saat keçsin və mən bu taleyimizdə övladlarımızın, bizlərin taleyində çox mühüm günlərdən biri olan prezident seçkilərində iştirak edim və cənab prezidentimizə öz vəfa borcumu qaytarım. Mən əminəm ki, bundan sonra, bu seçkilərdən sonra, seçkilərdə belə, yəni, tam dəqiqliklə deyə bilərəm ki, ölkəsini, vətənini, millətini sevən bütün şəxslər İlham Əliyevə öz vəfa borcunu qaytaracaq. Bu vəfa borcu hər birimizin borcudur. Hər bir Azərbaycanlının borcudur. İllərlə işğalda olan torpaqlar, verdiyimiz bu qədər şəhidlər, qazilər, yəni bu gün, o günləri belə deyim də, o günləri unutmaq mümkün deyil. O günləri, o qələbəni, zəfəri bizə yaşadan cənab prezident İlham Əliyevdir. Belə fikirləşirəm ki, mütləq səsimizi bütün gənclər birləşərək İlham Əliyevin yanında olmalıyıq. Bütün Azərbaycan xalqı hər zamanki kimi müharibədə necə birləşdiksə, eyni qaydada əl-ələ verərək birlikdə cənab prezident İlham Əliyevin yanında olacaq bugün.